Belki de efsanelerinden biri sayılacak oyunculardan Igor Getman hazırda Simurq komandasında Məşqçilər korpusundadır. Oyuna Neftçi futbolçuları başlayırlar ve Amos solcan ata boşluğu var. Sadıqov ise bir kadar sağa meyillənir. Araz Abdullayev. Julius Vobay topu yeniden Abdullayev ötürür. Araz Abdullayev rəqibini keçir. Abdullayev kapı karşı ötürmə. Peterskeviç növbəti zərbə ve gol. Nikolas Kalales görüşün 29-cu dəqiqəsində hesabı açır. Demək olar ki, qapı qarşısında yaradılan ikinci təhlükəli vəziyyət qolla yekunlaşır. Təkrarı bir daha izləyirik. Nikolas Kalales cari çempionatda 19-cu qolunu vurur. Peterskeviç topu bir qədər uzaqlaşdırdı və geri qayıdan topu Kalales bu cür qolla tamamlayır. Qeyd alınır Rəhim Həsənov tərəfindən. Flavinho top ələ keçirir. Flavinho bir qədər Zırnanoviç onun qarşısını alır. Sadıqovun zərbəsi və gol. Rəşad Sadıqov çox gözəl gol vurur. Milli komandamızın üzvü Simurq komandası müdafiədə Kovut səhvi yol verdi və Rəşad Sadıqov topu bu cür uzaq küncə dəqiq ünvallayır və Neftçi üstünlüyünü bir qədər də artırır. İlk hissənin başa çatmasına təxminən 2 dəqiqə qalmış. Təkrarı bir daha izləyək. Sadıqov əvvəlcə topu saxlayır və daha sonra bu cür uzaq küncə ünvallayır. Şemanayev, Polyak. Burxard zərb edilə bilər. Burxard ve top direğin yanından keçir. Martin Burxard. Bu futbolçunun çok kuvvetli zərbələri var. Xəzər Lənkərana vurduğu golu hatırlayıram. Martin Burxard həqiqətən də çok təhlükəli zərbələrlə seçilən futbolçulardandır ve bu episodda Neftçinin bəxti getirdi. Polşalı futbolçu Martin Burxard. Rəqibindən keçir, ilə götürmə, Murad Səttarlı istiqamətində, Səttarlı topa çatır, Səttarlı qapı qarşı ötürmə, zərb edirmək olar və Polyak topu qapının üstündən vurur. Gətirib çıxarıb, indi qapı qarşı ötürmə edilir, Kanales zərb indirəcək və top qapı tirinə dəyərək meydana çıxır. Hətta daha dəyidirsə, qapı çatına dəyidir bu episodda. Nikolas Kalas Kanalesin zərbəsindən sonra top bir daha izləyirik. Qırtımovu qabaqlayır Kanales və Qırtımov ötürmədə səhvə yol verir üçün Qırtımov. Kanales Sadıqovla oynayır. Rəşad Sadıqov qüvvətli zərbə və top tirin üstündən keçir. Rəşad Sadıqov. Rojic oyundan kənar, vəziyyəti yoxdur. Qapı qarşı ötürmə və Stamenković. Kollektivlərdən indi hücum təhlükəli ola bilər. Vobay, Julius Vobay top hələ gözündə saxlayır. Vobay hələ ki nə ötürmə edib nə də zərbə indirib. Vobay daha bir gözəl hərəkət, qapıya doğru zərbə dəqiq deyil. Sierra Leone ilə futbolçu hər şeyi yaxşı etdi sadəcə. Abdullayev, Araz Abdullayev hücumu davam etdirir. Abdullayev qapı qarşı ötürmə, Peterskeviç topu tutur. Sol cinahla indi Mitreski hücuma qoşulur. Neftçinin mərkəz müdafiəçisi. Hücum devam edir. Kanales, Kanales zərbə, Peterskeviç. David Peterskeviç komandasını 3-cü qoldan xilas etdi. Görüşün 84-cü dəqiqəsində Kanales irəlilədi. Zərbə də indirməyə imkan tapdı və Peterskeviç, Flavinho və Qırtımov top oruna mübarizə aparır. Flavinho Qırtımova əla keçir. Flavinho qapı qarşı ötürmə. Peterskeviç son anda topa toxundu. Cavid İvan Verdiyevlə Neftçinin hücumu davam edəcək. Daha bir ötürmə qapı qarşısında və bu dəfə Sadıqov. Çox təhlükəli bir
vəziyyət yarandı yenidən. Bireyli Əstəmaxçılar artıq maç başa çatır. Rəhim Əsənov oyunun final fitini səsləndirir.